Əvvəlcə deyim ki, motivasiya biznesdə ən önəmli faktorlardan biridir. Ən önəmli driverlərdən, hərəkət verici qüvvələrdən biridir şirkətin həyatında. Ən böyük fərq yarada bilən faktorlardan biridir. Yəni biz istəyiriksə ki, işçimiz, bizim insan resurslarımızın potensialından maksimum dərəcədə istifadə edə bilək, yararlana bilək, maksimum dərəcədə effektiv və məhsuldarlığa nail ola bilək, biz şirkətdə həqiqi gerçək bir motivasiya mühiti formalaşdırmalıyıq ki, işçilər həvəsli işləsinlər, sərbəst olsunlar və maksimum potensiallarını ortaya qoysunlar. Ümumiyyətlə, bu şirkətdə insan resursları ilə bağlı bir məsələdir. Bir işçinin maksimum dərəcədə effektiv çalışması üçün həmin işçi birinci bilik və bacarığı bizə uyğun olmalıdır, həmin işçi şirkətin dəyərlərinə, korporativ mədəniyyətinə uyğun olmalıdır, həmin işçi bizim hədəflərimizə uyğun olmalıdır. Yəni, həqiqi dəyər yarada bilməlidir bizim şirkət. Ola bilər ki, o bacarıqlıdır, bilirlidir, amma bizim şirkətə uyğun deyil onun bilik və bacarığı bu mənada. Bunların içərisində amma ən vacibi mənim fikrimcə elə motivasiyadır ki, biz o işçinin maksimum dərəcədə faydalanmaq üçün elə bir şərait yaratmalı ki, o həvəsli işləsin, özün evlərində kimi rahat hiss eləsin. Motivasiya, işçilərin motivasiyası menecerin liderlik funksiyasının əsas məqsədidir. Yəni, bir lider kimi bizim başlıca məqsədimiz odur ki, işçilər maksimum həvəslə işləsin və maksimum potensiallarını ortaya qoysunlar. Biz tez-tez motivasiyadan danışanda əksəriyyət deyir ki, motivasiya yaxşı idi, doğrudan da motivasiya lazımdır, amma bu sui-istifadəyə səbəb olur, amma bu arxayınlaşmaya səbəb ola bilər. Yəni, bu ammalar böyük problemdir. Bu ammalardan bir dəfəlik qurtulmaq lazımdır. Yəni, içdən inanmaq lazımdır motivasiyanın müsbət effektinə. Bu ammaları bir kənara qoyub, bunu daha effektli, sistemli şəkildə etmək haqqında düşünmək lazımdır. Belə buna görədir ki, bəzən biz görürük ki, buna bir mərasim kimi baxırlar. Məsələn, eşidiblər ki, motivasiya yaxşı bir şeydir. İldə bir dəfə, iki dəfə işlər yığaq, aparaq arasa, bir team building eləyək, nə bilim, bir piknik aparaq, bununla da həll eləyəcəm. Qətiyyən belə deyil. Bütün il ərzində hər anımızla, hər davranışımızla işçiləri həvəsləndirməliyik və o motivasiyanı əskik eləməməliyik. Bəs necə edək ki, işçilər sui-istifadə etməsinlər, işçilər arxayınlaşmasınlar, sanki rahatlıq tapmış kimi özlərini aparmasınlar? Birincisi, tipik insan öz olduğu mühitin qədrini bilir və ona adekvat reaksiya verir. Çox az hallarda bu sui-istifadəyə meyillər ola bilər. Onun da ki, yolu odur ki, motivasiya sistemli olmalıdır, davamlı olmalıdır, səmimi olmalıdır və şirkətin dəyərlərindən irəli gəlməlidir. Əgər sənin şirkətin dəyəri sui-istifadəyə meydan tanımırsa, işçi baxacaq ki, sui-istifadə sərf eləmir. Həmin sui-istifadə eləyənlərə yer yoxdur bu şirkətdə. Həmin arxayınlaşıb işdən yayınanlara, sanki rahatlığa çıxıb kimi daha az işləməyə çalışanlar, yəni sərbəstlikdən sui-istifadə edənlərə şirkət meydan tanımayacaq, əgər dəyərlər, şirkətin dəyərləri bunu tələb edirsə. Yəni, bu qədər sadədir. Yaxşı, bəs motivasiya inanmayanlar və yaxud tam içdən inanmayanlar nə təklif edirlər bizə? İşçiləri qorxutmaqla idarə etməyi təklif edirlərmi? Yəni, necə biz işçilərdə səmimi bağlılığı yarada bilərik qorxutmaqla? Əgər işçi qorxudan işi görürsə, qorxudan işi şirkətin hədəflərinə uyğun performans göstərirsə, bu müvəqqəti olacaq və heç vaxt səmimi bağlılıq olmayacaq. Heç vaxt emosional bağ yaranmayacaq onunla şirkət arasında. Heç vaxt şirkəti sevməyəcək. Bu, hətta şirkətin müştərilərlə işinə də, müştəri məmniyyətinə də təsir edən bir məsələdir. Təsəvvür edin, şirkəti sevməyən işçi onun müştərilərə necə sevdirə bilər? Bu, heç cür mümkün deyil. Bəs motivasiya faktorları hansılardır? Yəni, insanlar nə motivasiya edir, nə həvəsləndirir? İlk növbədə birinci faktor odur ki, rəhbər, idarəçi, işçiyə işçidən qabaq bir insan kimi baxmalıdır. Yəni, o işçi olmamışdan qabaq bir insandır. İnsan kimi hörmət eləmək lazımdır. Süni bir məsafə saxlamaq ki, mən müdürəm o işçidir, bu lazım deyil. Maksimum səmimiyyət olmalıdır.
işçiyə sərbəstlik vermək lazımdır ki, o özünü ifadə edə bilsin. Öz potensialını ortaya qoya bilsin. İşçiyə səlahiyyət vermək lazımdır. Səlahiyyət verəndə də bunu adekvat şəkildə vermək lazımdır. Yəni sənin səlahiyyətin çərçivəsində o iş görəcək və səhv etmək ehtimalı olacaq. Səhvlərə tolerant yanaşmaq lazımdır. İşçini güdmək, güdüldüyünü hiss etdirmək işçini demotivasiya aparan şeydir. İşçiyi cərmələmək, addım başı hədələmək bunlar demotivasiya səbəb olur və heç bir burada motivasiyadan, həvəsli işləməkdən söhbət gedilməz. Bir də iş mühiti çox vacibdir. Yəni elə bir mühit yaratmaq lazımdır ki, bütün işçilər başa düşsünlər ki, biz eyni nöqtəyə vururuq, bizim hədəflərimiz eynidir. Bu halda intriqalar olmayacaq, mehribançılıq olacaq və neqativ hallar olmayacaqdır. Belə, əslində motivasiya faktorları çoxdur. Mən ən vacib hesab etdiklərimin bəzilərinin sadəcə misal çəkdim.